gün Azərbaycan Respublikasının xalq artisti, aktris Məlikə Əsədovanın doğum günüdür. Oxu24.com xəbər verir ki, bu gün xalq artistinin 56 yaşı tam olur. Məlikə Əsədova 1966-cı il aprel ayının 23-də Neftçalı şəhərində anadan olub. 1983-87-ci illərdə Mirzağa Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunda ali təhsil alıb. Məlikə Əsədova 1989-cu ildə Dövlət Gənclər Teatrının truppasına daxil olub. Bu kollektivdə çalışan aktrisa teatrın 5 tamaşasında rol oynayıb. Həmin səhnə obrazları aşağıdakılardır. Gültəkin, Nəzifə, Tamara, Şəfəq, Leyli. Məlikə Əlifağa qızı Əsadova 1998-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti, 2000-ci ildə xalq artisti fəxri adı ilə təltif olunub prezident mükafatçısıdır.